Bir an ayaq saxla, dilənçi qardaş. Deyim dərdlərimi say, dilənirsən. Dilənçi günündə yaşayıram mən, sən də dilənçidən pay dilənirsən. Nə insaf qalıbdı, nə də ki mürvət. Ocaq qalamağa qor tapanmırıq, sən gəzib kəndləri pay dilənirsən, biz evdə yeməyə şor tapanmırıq. Boğulub zamanın məngənəsində, soyuq zindanlara düşüb yatan var, balası acından ölməsin deyə, namusun, ismətin, arın satan var. İncimə sözümdən, dilənçi qardaş, hərə bir tərəfdə küllənir indi, həkimi, alimi qul bazarında, şairi, məllimi dilənir indi. Bir sən dilənsəydin nə vardı qardaş? Aşıq sinəsində sazı dilənir, bu millətin işi Allaha qalıb, gəlini dilənir, qızı dilənir. Çağırıb Allahı köməyə hər gün, sən pay dilənirsən, mən haqq gəzirəm, sən pay dilənəndə nəsə verirlər, mənsə haqsızlardan haqq dilənirəm. Qucağında körpə bir gəlin gördüm, dayanıb küçədə pay dilənirdi, hər gəlib gedənə əl uzadanda, mənim saçlarıma qar ələnirdi. Mənim də sən təki dilənçi qardaş, çörəyim dağların daşından çıxır, haqqı soraqlayıb, haqqı gəzirəm, haqsızlar qarşıma qoşunla çıxır. Ehtiyatla dilən, dilənçi qardaş, bilirsən bu sözü deyirəm nə üçün? Bir gün deyəcəklər devlətimizə, vergi verməlisən diləndiyin üçün. Gəl gedək, bir yerdə dilənək qardaş, düzələ bu devran millət, çətin ki, bir gün deyəcəklər, odur, dilənir. Mətləb Məmmədoğlu, şair, dilənçi.